Sumqayıt şəhərində Ulu Öndərin adını daşıyan onun siyasi irsinin öyrənilməsində xüsusi əhəmiyyət kəsb edən Heydər Əliyev mərkəzinin inşası uğurla həyata keçirilir. Ümumi sahəsi 3700 kvadrat metr və 4 mərtəbədən ibarət binanın fasadı hazırda Türkiyədən gətirilmiş mərmər növü olan limre ilə üzlənir. Mərkəzin tikintisi zamanı keyfiyyətli məhsullardan istifadə edilir. Binanın daxilində 380 yerlik böyük akt zalı istifadəyə veriləcək ki, bu da şəhərlə bağlı bir çox tədbirlərin keçirilməsi üçün böyük imkanlar yaradacaq. Bununla paralel olaraq mərkəzin qarşısında ümummilli lider Heydər Əliyevin abidəsi də qoyulacaq. Abidənin ətrafında fəvvarələr quraşdırılacaq. Xüsusilə vurğulayaq ki, Heydər Əliyev parkında abadlıq quruculuq işləri də sürətlə həyata keçirilir. Parkın ərazisi genişləndirilir. Yaşıllıqların salınması məqsədilə ərazidə qazon örtüyü salınır. Bununla yanaşı park ərazisində ətrafa xüsusi gözəllik verən palma ağacları əkilib. Ərazidə mövsümü və qızıl güllərin əkilməsi də nəzərdə tutulub. Heydər Əliyev parkı boyunca piyadalar üçün səki salınır. Sakinlərin rahatlığı üçün səkinin üzərinə tamet vurulur. Məlumat üçün bildirək ki, digər ərazilərdə olduğu kimi Heydər Əliyev parkı ətrafında yerləşən binalarda təmir işləri aparılaraq yeni görkəm verilir. Belə ki, binalara dam örtükləri vurulur, üzərlərində kosmetik işlər aparılır. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.